Oturaq həyat tərzi. Sivilizasiyanın xəstəliyi. 1970-ci il iyunun 1-də Soyuz T-9 kosmik gəmisi start götürdü. Pilotlu kosmik gəmilərin kosmosa uçuşlarının 10-cu ili idi. Kosmonavtlar Adrian Nikolayev və Vitali Sivastyanov kosmosda 18 gün qaldılar. Bu müddət həmin illər üçün rekord göstərici idi. Amma bu uçuş kosmonavtikada və dünya tibb tarixində özünün gözlənilməz nəticəsi ilə yadda qaldı. Yerə indikdən sonra kosmonavtların vəziyyəti birdən-birə pisləşdi. Onların həyatına təhlükə yarandı. Biz Adrianla birlikdə 1970-ci il iyunun 1-dən 19-una kimi kosmosda olduq. Geri qayıtdıqdan sonra gözlənilməz halla rastlaşdıq. Məni gəmidən düşürdülər, lakin ayaq üstə dura bilmədim. Sərbəst olaraq biz ancaq bir həftədən sonra addım ata bildik. Kosmonavtların seçimi həmişə ciddi tibbi meyarlar əsasında həyata keçirilir. Fiziki və psixoloji baxımdan onlarla daha dəqiq iş aparılır. İradələrinin möhkəmləndirilməsi və hər bir gözlənilməz hala hazır olmalarını təmin edən güclü təlimlər keçirilirdi. Bəs nəyə görə xüsusi hazırlıq keçmiş kosmonavtlar Nikolayev və Sivastyanov yerə indikdən sonra ölüm təhlükəsi ilə üz-üzə qaldılar? Uçuş zamanı nə baş vermişdi? Uşağın xəstə olması bütün ailə üçün faciədir. Bu xəstəlik sağalmaz olduqda, uşağın ömürlük şikəst qalacağı məlum olanda vəziyyət daha da ağırlaşır. Məsələn, uşaq serebral iflici diaqnozu ömürlük hökm kimi səslənir. Bu kadrlarda isə həmin uşaqların müalicədən sonrakı vəziyyəti təqdim edilir. Onların hərəkət koordinasiyaları daha dəqiqdir və bədənlərini normal idarə edə bilirlər. Bu ağır xəstəliyin müalicəsinə nə kömək eləyir? Uşaqlar intensiv hərəkət eləməyi çox sevirlər. Ancaq dünyanın 34 ən böyük tədqiqat bürosunun yaydığı məlumatlara görə, müasir uşaqların çoxu hərəkətli oyunlar və ya idmanla məşğul olmaqdansa, oturub televiziya verilişlərinə baxmağa və saatlarla kompüter qarşısında əyləşməyə üstünlük verirlər. Müasir uşaqlar hərəkət eləmək istəmirlər. Bəs yaxşı, nəyə görə bu uşaqlarda anadan gəlmə hərəkətə olan meyillilik zaman keçdikcə kəskin şəkildə azalır? Tarixdə ən çox Şlisselburq adı ilə tanınan qorxulu siyasi əfsana, Oreşek kimi qədim Rus qalası var. Bu qalada inqilabçı demokrat Nikolay Aleksandrovich Morozov 1884-cü ildən etibarən 20 il dustaq həyatı sürmüşdü. Öz dustaq yoldaşlarının çoxundan fərqli olaraq, o bu qaladan sağ çıxdı və sonralar tanınmış alim oldu. Necə oldu ki, Morozov iş qabiliyyətini saxladı və 92 yaşına qədər çox fəal həyat tərzi sürə bildi? Bu, əvəz olunmaz insan, həkim, cərrah, akademik Uqlov Fyodor Qirqoryevçin telekanalların birinə verdiyi son müsahibəsidir. Burada cərrahiyyənin hamı tərəfindən qəbul olmuş patriarxının demək olar ki, 103 yaşı var. İnanılmazdır. Amma o 99 yaşına qədər əməliyyatlar eləmiş, bəzi əməliyyatlarda 5 saata yaxın ayaq üstündə olmuşdu. Yazıçı, elm və ictimai xadim, sağlam həyat tərzinin təbliğatçısı və eyin adlı cəmiyyətin başçısı necə olub ki, axıl çağına qədər iş qabiliyyətini qoruyub saxlaya bilib? Rusiyanın aparıcı alimləri belə bir qənaətə gəliblər ki, son 10 illiklərdə əhali arasında uşaq sağlamlığının daha da pisləşməsi tendensiyası durmadan artır. Baxmayaraq ki, uşaqların sağlamlığına qayğı məqsədi ilə müxtəlif tədbirlər həyata keçirilir. Lakin ümumi təhsilini başa vurmuş məzunlar arasında tamamilə sağlam uşaqların göstəricisi 3-5%-dir. Müasir dövrdə Rusiyada şagirdlərin sağlamlıq problemi aktualdır. Belə ki, uşaqlar məktəbdə təhsil aldıqları müddətdə öz fiziki sağlamlıqlarını itirmək yox, qoruyub inkişaf etdirməlidirlər. Bəs bugün vəziyyət necədir? Uşaq məktəbə daxil olur və təhsil illəri ərzində sağlamlığını itirmək təhlükəsi ilə qarşılaşır. Sual olunur, nə üçün? 2006-cı ildə dövlət statusu alan akademiya bütün təhsil və sağlamlıq strukturunu və proqramını kompleks şəkildə nəzərdən keçirib və belə bir qənaətə gəlib ki, məktəbdəki ictimai mühit bəzən uşaqların sağlamlığına mənfi təsir göstərir. Ağır xəstəliyə tutulan və təzə-təzə addım atmağa çalışan uşaqlarla uzun müddətli təlim keçən, lakin yerə indikdən bir həftə sonra yeriməyə başlayan kosmonavtlar arasında nə kimi oxşarlıq ola bilər? Xəstəliklərin cavanlaşmasının, iş qabiliyyətinin aşağı düşməsinin,
Bununla yanaşı, çətin həyat tərzi keçirən, həyatının çox hissəsini həbsxanada, müharibələrdə keçirən insanların uzun illər yaşamasının, iş qabiliyyətlərinin saxlanmasının səbəbi nədir? Biz çalışacağıq ki, bu filmdə həm suallara cavab verək, həm də bu problemin kimlər tərəfindən araşdırıldığını göstərək. Hərəkət həyatın qanunudur. Ulduzlar, planetlər, ümumi günəş sistemi hərəkət eləyir. Bitki və heyvanlar aləmində də hərəkət var. Ətrafımızdakı atomlardan tutmuş kosmik fəzada nə varsa hərəkətdədir. Hərəkət insan həyatında ən vacib amillərdən biridir. Qədim romalılar vita et ve, yəni hərəkət həyatdır deyiblər. Hərəkət yoxdursa, həyat da yoxdur. Hərəkət həyatın əsas funksiyasıdır. Bütün canlı varlıqlar daim hərəkətdədir. Природа придумала так, что Təbiətin qanunudur ki, insan uşaqlıqda, yeniyetməli idi, cavanlıqda hərəkətdə olmalı, oynamalı, tullanmalı, düşməli, təmiz havada hərəkət etməlidir ki, yaşlananda sağlam olsun. İnsan 10 min illiklər ərzində əzələlərinin köməyi ilə həyat fəaliyyətini sürdürüb. Bir yerdən başqa bir yerə getməkdə, hər hansı bir məhsulun hazırlanmasında əzələ əsas rol oynayıb. O həmişə işdəy olub. 20-ci əsrdə maşınlar demək olar ki, məhsulun istehsalında, insanın yer dəyişməsində əzələni əvəz edib. Əhalinin böyük bir hissəsi oturacaqda, divanda və qoltuqlarda daha rahat əyləşməyə təhrik edilib. Oturacaqlar artıq müasir sivilizasiyanın simvoluna çevrilib. Yeriyən insan, oturan insana çevrilib. Bu necə baş verdi? İnsanın 3 əsas vəziyyəti var. Ayaq üstə durma, oturma və uzanma. Üfüqi, yəni uzanmış vəziyyət uzun müddətli istirahət üçündür. Oturaq vəziyyət qısa müddətli istirahət üçündür. İnsan özünün bioloji anlamına görə çox otura bilməz. Ümumiyyətlə, bəşər tarixi göstərir ki, ayaq üstə durmaq və daima hərəkətdə olmaq insanın həyat uğrunda mübarizəsində və inkişafında ən vacib amillərdən biri olub. Digər tərəfdən, insanın tərbiyəsi əvvəlcə dinamik, yəni hərəki və psixoloji stereotiplərə, başqa sözlə desək, vərdişlərə yiyələnməsi ilə başlayır. Müdrüklərin belə bir deyimi də var. Vərdişi əkərsən, xasiyyəti biçərsən. Xasiyyəti əkərsən, həyatını biçərsən. Ailə tərəfindən diktə edilən və formalaşan vərdişlər gələcəkdə həyat tərzinə çevrilir. Bu da öz növbəsində insana sağlam, xoşbəxt gələcək və uzun ömür vəd edir. İndi isə gəlin hərəki stereotiplərin, vərdişlərin formalaşmasının insan həyatına təsirini nəzərdən keçirək. Buna birinci nə təsir eləyir? Həyat tərzi. Həyat tərzi ətraf mühitin bizə diktə elədiyi və bundan da bədənimizin aldığı bu və ya digər təsirdən asıldı. Lap erkən uşaq yaşlarından başlayaraq aktiv həyat tərzini uşaq arabaları, televizor qarşısında oturmalar, oturacaq oyunlar və 11 illik təhsil müddətində parta arxasında oturmalar əvəz eləyir. Daha sonra kollec və universitetlərdə də eyni mənzərə. İşə qəbuldan sonra bir çox insanların işi də oturaq olur. Müasir yaşam mühiti artıq oturaq insanlar üçün müəyyənləşib. Daha doğrusu o insanları formalaşdırır. Başqa sözlə desək, biz insanlarda yeni oturacaq stereotiplər, vərdişlər formalaşdırır. Müasir iş yerləri və təhsil ocaqları uşaq və böyüklərə başqa seçim imkanları vermir. Yaranmış bu şəraitdə insan yalnız oturmalıdır. Əgər uşaq ayaq üstə dayanan insanı yadında saxlaya bilmirsə, deməli o da ayaqları üstündə durmağa cəhd göstərməyəcək. Bu ancaq Kiplingin əsərindədir ki, vəhşi heyvanların əhatəsində böyüyən uşaq normal insan kimi gəzə və qaça bilir. Çoxsaylı Maugli uşaqların həyat nümunələri bunun tam əksini göstərir. Əgər uşaq düz yeriyən insanı yaddaşında saxlamayıbsa, deməli o heç vaxt ayaq üstə düz dayanmayacaq. Bəs uşaqlarımız bizi necə yadda saxlayır? Bəli, əsasən oturaq halda və buna görə də onlar da böyüklər kimi inkişaf edir və yenə də onlar da bizlər kimi oturacaqlar. Bu, insan inkişafının qanunlarından biridir. Gəlin gün ərzində bizim uşaqların nə qədər oturduqlarına nəzər salaq. Təxmini hesablamalar göstərir ki, ibtidai sinif şagirdləri səhər yeməyi, nahar, şama 1 saat, məktəbdəki dərslərə 3-5 saat, ev tapşırıqlarının yerinə yetirilməsinə 1.5-2 saat,
kompüter veya televizor karşısında 1.5-2 saat sərf edir. Nəticədə 15 saatli oyaq qalma vaxtının 7-8 saati ancaq oturaq vəziyyətdə keçir ki, bu da zamanın 50-60% deməkdir. Orta sinif şagirdləri səhər yeməyi, nahar, şama 1 saat, məktəbdəki dərslərə 6-7 saat, ev tapşırıqlarının yerinə yetirilməsinə 2-3 saat, kompüter veya televizor qarşısında 1-3 saat sərf edir. Nəticədə 16 saatlik oyaq qalma vaxtının 10-14 saati, yəni 60-70% oturaq keçir. Bunun nəticəsində günün sonunda şagird möhkəm yorğunluq və stres hiss edir. Bax, belə vərdişin kökü uşaqlarda əsasən məktəb yaşından qoyulur. Nəticəsi nə olur? Biz Rusiyanın aparıcı tibb mütəxəssislərinə belə bir sualla müraciət elədik. Müasir insanların, xüsusən də uşaqların oturaq həyat tərzi ilə son zamanlarda sürətlə artan, ildən ilə gənc nəsli daha çox əhatə edən, əlilliyə səbəb olan xəstəliklərin arasında nə kimi əlaqə var? Mən müasir şagirdlərə, yeniyetmələrə baxanda və öz gəncliyimi xatırlayanda çox kədərlənirəm. Bizim ölkədə son 15 ildə ölüm göstəriciləri 82% artıb. Bu ölümlərin, xəstəliklərin kökü nədədir? Onun əsası məktəbdən qaynaqlanır və yeniyetməlik dövründən gəlir. Bizim yeniyetmələr həddi buluq çağlarına sağlamlıqları cəhətdən kəskin dəyişmiş bir formada girirlər. Müasir dövrdə ağciyər xəstəlikləri öz-özlüyündə əsas problemlərdən biridir. Mən onu da deməliyəm ki, uşaq vaxtlarında qazanılmış xəstəliklər daha çox sonra ağırlaşaraq yeniyetməliyə, daha sonra həddi buluq dövrünə gəlib çıxır. Bu isə öz növbəsində bizim uşaqların sağlamlıqlarını təhlükə altına qoyur. Kişilər üçün əhəmiyyətli bir məsələ barədə. Prostatit haqqında danışmaq istəyirəm. Prostatitləri biz hər zaman yaşlı adamların xəstəliyi kimi qiymətləndiririk. Bugün isə biz yeniyetmələrin prostatitindən danışırıq. Mən yeniyetmə dedikdə 25-30 yaşlarındakı cavanları deyil, 15-18 yaşlı yeniyetmələrdən danışıram. Bu xəstəliyə ən çox oturaq işlə məşğul olan kişilər tutulurdu. Ancaq indiki vaxtda biz bu xəstəliyə yeniyetmələr arasında rast gəliriksə, istər-istəməz belə bir sual ortaya çıxır. Bu, nədən baş verir? Gəlin oğlan uşağı dünyaya gələrkən nə baş verdiyinə nəzər salaq. Dünyaya oğlan uşağı gözünü açır. Bu ailə üçün böyük sevinçdir. Biz ona nə geyindiririk? Əvvəlcə uşaq bezi. Bu bez uşağın cinsiyyət orqanlarını bir yerdə cəmləşdirir. Onları hərəkətsizləşdirir. Sonra nə olur? Bu bez dar cin şalvarla, sıx alt geyimləri ilə əvəz edilir. Nəticədə yenə də bu orqanlar sıxılmış vəziyyətdə olur. İndi şagird dərs vaxtı uzun zaman part arxasında əyləşir. Sonra o evə gəldikdə yenə də oturub ev tapşırıqlarını yerinə yetirməlidir. Bu da oturaq işdir. Bu həmin oğlan uşağıdır ki, həmişə oturur. O zaman onun yumurtalıqlarında, prostat vəzisində qan dövranı pozulur və çətinləşir. Bu isə artıq yerli iltihabı prosesin inkişaf etməsinə zəmin yaradan faktorlardan biridir. Bugün oğlan uşaqlarının cinsiyyət sistemi xəstəliklərinin artması göz qabağındadır. Oğlan uşaqlarının populyasiyasında bu xəstəliklərin yayılma tezlikləri çox genişdir. Əfsuslar olsun ki, şagirdlərin ətraflı müayinəsi bu patologiyanın 36%-dən çox olduğunu göstərir. Bu nə deməkdir? Bu deməkdir ki, hər üç oğlan uşağından biri gələcəkdə nəsil davam etdirmə qabiliyyətinə malik olmayacaq. İndi isə oğlan yeniyetmələr arasında 14-17 yaş həddində ən çox, yəni 20% rast gəlinən patologiyadan danışaq. Bu xəstəlik hər bir uşaqdan birində müəyyən edilir. Mən xaya və toxum ciyəsi damar genişlənməsi, yəni varikoz genişlənmədən danışmaq istərdim. Bu xəstəlik çox qeyri-adi xəstəlikdir. 1967-ci ildə aparılan müayinələr zamanı bu xəstəlik 1000 uşaqdan 7-sində aşkar edildi. Diqqət edin, 1000 nəfərə 7. İndi isə bu göstərici 5 nəfərə 1, başqa sözlə 10 nəfər uşaqdan ikisində qeydə alınır. Tədqiqatçılar bu xəstəliyin belə dinamik yayılmasının səbəblərindən biri kimi oturaq həyat tərzini göstərir. Bu da o deməkdir ki, oturaq həyat tərzi kiçik çanaq orqanlarında qan dövranını pozaraq xəstəliyin uşaqlar arasında yayılmasında əsas səbəblərdən biri ola bilər. Son dövrlər androloji və uroloji xəstəliklərin artma səbəbi kimi hərəkət azlığı və oturaq həyat tərzi göstərilir. Bu problemin həlli yolları kimi oturaq həyat tərzindən uzaqlaşmaq və fəal həyat tərzini təmin etmək olardı.
Bir məsələyə də aydınlıq gətirmək istəyərdim. Kiçik çanaqda qan dövranının pozulması sperma mayesində spermatozoidlərin sayını nəzərə çarpacaq dərəcədə azaldır. Belə ki, 1972-ci ildə bu göstəricilər 1 kub santimetr mayədə 150 milyon idisə, 80-ci illərdə 60 milyona qədər azalmış, 85-ci ildə Ümumdünya Səhiyyə Təşkilatı bu göstəricini 40 milyon göstərsə də, bugün 20 milyon təşkil edir. Ümumdünya Səhiyyə Təşkilatının bu göstəriciləri hansı sürətlə aşağı saldığına diqqət yetirin. Bu yaranan vəziyyəti də bir çox mütəxəssislər hipodinamiya ilə əlaqələndirirlər. Son 40 ildə oğlanların reproduktiv qabiliyyətinin aşağı düşməsi və bununla bağlı xəstəliklərin rast gəlmə tezliyi 30 dəfə artıb. Ümumdünya Səhiyyə Təşkilatının yaydığı göstəricilərə əsasən, kişi toxumların keyfiyyəti 7 dəfə aşağı düşüb. Buna görə də indi sonsuz kişilərin sayı artır. Sonsuz kişilərin sayı qadınlara nisbətən 56% təşkil edir. Bir çox inkişaf etmiş ölkələrdə aparılan tədqiqatlar və həyat təcrübəsi təsdiq edir ki, sağlam inkişaf üçün oğlanların gün ərzində qızlardan 3-5 dəfə daha çox hərəkət etmələri tələb olunur. Buna görə də oğlan uşaqları təbiətən aktiv olurlar. Hərəkət dinamikası onlarda daha yüksək olur. Bugün gender sağlamlıq bərabərliyini bərpa etmək üçün təhsil proqramları, kurikulumları qurularkən oğlanların sağlam inkişafı üçün bu fərqli gündəlik fiziki ehtiyacları nəzərə alınırmı? Bəs qızların, gələcək anaların inkişafı necə gedir? Çanaq və çanaq qurşağının düzgün formalaşması ana olmaq istəyən qadın üçün vacib məsələdir, çünki bu normal doğuşu təmin edən amillərdəndir. Qadınlarda çanaq qurşağı və onun boşluğu kişilərlə müqayisədə daha geniş olur. Bu da hamiləlik və doğuş kimi fiziyoloji proseslərlə əlaqəlidir. Çanaq qurşağının forma və ölçüləri doğuş prosesi üçün çox vacib şərtdir, lakin müasir dövrdə oturaq həyat çanaq qurşağının ölçülərinin daralmasına gətirib çıxarır. Bu da gələcəkdə patoloji doğuşlar, qeysəriyyə əməliyyatlarının artmasına səbəb olan amillərdəndir. Təbiidir ki, belə qızların fiziki inkişafındakı bu problemlər onun gələcəkdə qadın kimi ümumi vəziyyətinə də təsir göstərir. Çünki cinsiyyət orqanları inkişaf etsə də, qadının daxili orqanları inkişafdan qaldığından qan dövranı pozulur və daxili orqanlarda iltihabi proseslərin nəticəsində xəstəliklərin artması müşahidə olunur. Son dövrlərin ən geniş və çox rast gəlinən xəstəliklərindən biri osteoxondroz, onurğa sümüyü xəstəliyidir. Onurğada patoloji dəyişikliklər uşaqlıqdan başlayır. Osteoxondroz əsasən oturub yerindən qalxmaq istəməyən uşaqların xəstəliyidir. Bu xəstəliyə tutulan böyüklər də oturduqdan sonra hərəkət etməyə çətinlik çəkirlər. Biz bu şəkilləri müxtəlif sahədən olan onlarla həkimə göstərdik. Onların hamısı eyni fikirdə idilər. Belə vəziyyətdə oturan uşaqda yaranan xəstəliyin kökü məhz onun sahəsinə aiddir. Müasir dövrdə əhali arasında, əsasən də cavanlar arasında, əvvəllər qocalar arasında idi, belə bir bəla gəzir, qəbizlik. Mədə bağırsaq traktının, əsasən də yoğun bağırsağın təmizlənməsi prosesi pozuntuları təəssüf ki, artıq uşaqlarda da müşahidə edilir. Bizim bədənimizin aşağı hissəsindəki qan dövranının pozulması bu problemləri əmələ gətirən səbəblərdən biridir. Qəbizlik olan insanlarda şiş xəstəliklərinin inkişaf etmə ehtimalı arta bilər. Bugünkü gündə yoğun bağırsaqda bədxasəli şişlərin əmələ gəlməsi halları bütün dünya üzrə artmaqdadır. Əgər bu xəstəliklərin kökünü axtarsaq, onların hamısı bizim uşaqlıq dövrümüzlə bağlıdır. Şagirdlərin məktəbdə düzgün oturmaması, fizioloji cəhətdən bədəndə oksigenin düzgün paylanması və qanın bədəndə normal dövr etməsinə imkan vermiş. Bəzən biz deyirik ki, məktəbdə uşaq zooparkdakı canlıları xatırladır. Sanki onlar qəfəsdəki quşdular. Ancaq dərindən fikirləşsək, onlar arasında etik də olmasa oxşarlıq vardır. Çünki aktiv, hərəkət etməyə alışmış uşağı bir yerə bağlamaq olmaz. Gəlin hərəkətləri məhdudlaşdırılan heyvanların vəziyyətini nəzərdən keçirək. Tiber cins atlar zavodu bütün dünyada məşhurdur. Burada 120 ildən artıqdır ki, cins ərəb atları yetişdirilir. Atı qəfəsdə və ya tövlədə saxlamaq olmaz. Burada atlar üçün ən yaxşı şərait yaradılıb. Yem və dərmanların vaxtı-vaxtında verilməsinə baxmayaraq, onların həmişə hərəkətə ehtiyacı var. Atlar dünyaya gələrkən qaçmağa başlayırlar. Bu isə onların düzgün inkişafında böyük rol oynayır. Bütün canlılar kompleks şəkildə inkişaf etdikcə gözəl nəticə verir. Əgər hava şəraiti əlverişli deyilsə, biz atları zavod daxili süni otlaqlarda gəzdiririk. 2-5 yaş arasında olan atlar isə bizdə xüsusi hərəkət təlimləri keçirlər.
Onlar hər gün çoxlu təlimlər keçir və hər ay 2 dəfə cıdır yarışlarında olurlar. 2-6 yaş atlar üçün gündəlik məşqlərin keçirilməsi vacibdir. Hərəkət bütün canlıların inkişafında, böyüməsində mühüm rol oynayır. İnsana gəldikdə isə hərəkət onda ağlın, təfəkkürün inkişafına yol açır. Hərəkət həm də heyvanlarda bir çox xəstəliklərin baş qaldırmasının qarşısını alır. Bunlara ağ və qaraciyər, böyrək xəstəlikləri aiddir. Moskva zooparkı Rusiyanın ən qədim və böyük zooparklarından biridir. İndi burada 6000-ə yaxın heyvan və 1000-ə yaxın canlı növü var. Heyvanları belə yerlərdə saxladıqda onlar bəzi hərəkət məhdudiyyəti ilə qarşılaşırlar. Ən əvvəl seçim azadlığı, məkan azadlığının olmaması hərəkət azlığına gətirib çıxarır. Bu vəziyyətdə onlar bəzi patoloji hərəkətlərlə özlərini göstərirlər. Məsələn, ancaq zoopark heyvanlarına məxsus olan var-gəl etmə. Bunu onlar dəfələrlə eləyirlər, çünki azad təbiətdə gəzdikləri məkanları olmadığından bu hərəkətləri var-gəllə kompensasiya eləməyə çalışırlar. Bundan başqa ritmik hərəkətlər sakitləşdirici təsir bağışlayır. Heyvanların yerlərini düzəldərkən, sədləri çəkərkən, hətta onların yemlərini müəyyənləşdirərkən təbiətdəki tələbatları nəzərə alınır. Məsələn, cüt dırnaqların hərəkətinə uyğun olaraq məkan daha geniş olur. Dağ cüt dırnaqları üçün maneələri düzəldərkən məkanın daha çox şaqili olmasına üstünlük verilir. Yəni, anadan gəlmə sədləri aşma vərdişlərini itirməmək üçün onlara daşlardan kiçik təpələr düzəldilir. Bəzi heyvanlarda beyin anadan olduqdan sonra əmələ gəlir. Belə heyvanlar hərəkət etmədən vərdişlər qazana bilmirlər. Zooparklarda məhz bunları nəzərə alırlar. Təsəvvürünüzə gətirin ki, dünyada 70 milyona yaxın pişiyi var. Amma bir dənə pişiyi teatrı var. Mən sizə bir sir açım. Bizim pişiklər çox yaşayırlar. Niyə? Biz onları əla yedizdiririk. Mən demirəm, evdə babalar və nənələr də yaxşı yem verirlər. Bizim pişiklər çox yaşayır, çünki biz pişikləri əla yedizdirməklə bərabər onları daima hərəkətdə saxlayırıq. Bu ağaca bütün pişiklər dırmaşmalıdır. Əgər tamaşa yoxdursa, yenə də onlara təlim keçilir və hər dəfə bu ağaca 10-15 dəfə çıxmalı olurlar. Çünki bu onlara stimul verir. Hərəkət həyat deməkdir. Həbsxanalarda hərəkət məhdudiyyəti bəzən insanların həyatı bahasına başa gəlirdi. Nikolay Aleksandroviç Morozovun həyatından bəzi faktlara nəzər salaq. O, həyatının 20 ilini bu həbsxanada keçirib. Baxmayaraq ki, onu Alekseyevka təcridxanasından bura artıq xəstə halda köçürmüşdülər. O, yeriyə bilmirdi. Onu xərəkdə gətirib bura qoydular ki, ölsün. O, vərəm xəstəliyinə tutulmuşdu. Qarnına su yığılmışdı və ayaqları şişmişdi. Lakin o qarşısına belə bir məqsəd qoymuşdu. Hər gün kamerada 10 kilometrə yaxın yol gedəcək. Əgər bunu etməzsə, oturmayacaq. Yəqin elə onu bu xilas etdi. Morozov Çar Rusiyasının həbsxanalarında həyatının 29 ilini keçirdi. Gəlin indi də kosmonavtlara qayıdaq. Onların 18 günlük uçuşları nə ilə fərqləndi? Çox sayılı müayinədən sonra ilk addımlarımızı bir həftədən sonra atmağa başladıq. Bizim müayinə edən komissiyanın üzvü hərbi cərrah Vişnevski mənə dedi ki, Vitali, sənin və Adrianın ayaqları sanki iki quyruğa çevrilib. Baldırımın diametri 5, ayağımın diametri 3 cm, əzələlərimin tonusu isə 75% azalmışdı. Onlar əzələ yox, sanki əskini xatırladırdı. Əgər çəkicizlikdə hərəkət edilməzsə, əzələlər sıfıra qədər atrofiya olunacaq. Sümüklər kalsiumu eləcə də möhkəmliyini itirəcək. Bu, təbiətin qanunudur. Əgər bir şey istifadə olunmursa, o funksiyasını itirir və məhv olur. Ürək rentgenograması uçuşdan qabaq və sonra onu göstərdi ki, sahəsi 18,5%, kütləsi isə 28% azalıb. Ürək ritmi və ürəkdən keçən qanın miqdarı bir dəqiqə ərzində 2 dəfə azalıb. Və biz başa düşdük ki, bu qədər uzun müddətə uçmaq olmaz. Bu uçuşun nəticələrinə görə bütün dünya, elm ictimaiyyəti belə bir qərar qəbul etdi. 17 gün insan üçün çəkisizlikdə qalmaq maksimal müddətdir. Yəni, 17 günlük hipokineziya vəziyyətində qalıb, necə deyərlər, ağır yaralandıqdan sonra uzun müddətli uçuşlar mümkün deyil. Beləliklə, kosmonavtlarla işləyən həkimlər nəticənin belə kəskin ola biləcəyini ağıllarına belə gətirmirdilər. Elə hesab eləmək olardı ki, idarə olunan uçuşların inkişafı sual altında qalacaqdı. Ancaq çıxış yolu tapıldı. Bu, çox sadə idi.
Məlum oldu ki, sadəcə olaraq insanı fiziki yükləmək lazımdır. Yəni, çəkisizlikdə onu hərəkət etdirməlisən. İlk öncə qaçış aparatında, veloergometrdə məşqlər intensiv aparılmalıdır. İkinci uçuş. Birinci uçuşdan düz 5 il sonra baş tutdu. Bu, 63 gün sürdü. Burada biz insan orqanizminin yüksək müdafiə kompleksini sınaqdan keçirdik. Təəccüblüdür. İnsan orqanizmi nə dərəcədə möhkəmdir və onun həyat fəaliyyətini bərpa edən komponentlər nə qədər universaldır? Gün ərzində 2 saat müddətində dayaq hərəkət aparatına verilən fiziki yük insanın kosmosda 1 ilə qədər qalmasına imkan verir. Məhz elə bu yük, kosmonavtların çəkisizlikdə bədənlərinin hipodinamiyanın dağıdıcı gücündən qorunması proqramına daxil edilib. Bundan sonra demək olar ki, idarə edilən uçuşların inkişafının ikinci həyatı başladı. Yerə indik. Məni ayaq üstünə qoyanda durdum və addım attım. Bir addım, iki addım, hər şey normal idi. Dönürəm, yenə də hər şey normaldır. Mən helikopterə qədər olan 400 metr məsafəni sərbəst şəkildə getdim. Hələ yol kənarındakı sünbülü dərib cibimə qoydum və evə gətirdim. Onu mən hələ də saxlayıram. İkinci uçuşdan sonra gördüyüm ilk sünbül idi. Bundan sonra 6 aylıq uçuşlar oldu. Belə uçuşlar çox idi, illik uçuşlar və hətta 437 gün kosmosda işləyən Valeri Polikov dünya rekordunu qıraraq yeniliyə imza atdı. Bütün bunlar həmin fiziki vasitələrin, yüklərin hesabına mümkün oldu və bizə uzun müddətli uçuşlar aparmağa imkan verdi. Kosmosda aparılmış təcrübələr bizə insan orqanizmindən fiziki yüklər azad olunduqdan sonra nələr baş verməsi haqqında geniş informasiyalar verdi. Dayaq hərəkət aparatına, aşağı ətrafların skeletinə, yəni şaqülü vəziyyətdə ayaqlara düşəcək ağırlıq, fiziki yüklərin verilməsi ideyası uşaq serebral iflicli xəstələrdə, əməliyyat keçirən insanlarda, eləcə də hərəkət edə bilməyən xəstələrdə tətbiq olunmağa başlandı. Yaranın tez sağalması və xəstənin tez yeriməsi üçün biz onun ayağına əlavə yük qoyduq. Belə aparatlar qoyulmuş uşaqların müalicəsini tezləşdirmək üçün biz onları daha erkən aktivləşdiririk və həmin ayaqları üstünə basaraq yeriməklərini məcbur edirik. Bu, xəstələrin ayaqlarındakı sümüklərdə sağalma prosesini tezləşdirir. Yenə də məktəbə qayıdaq. Bu şəkilə diqqətlə baxın. Dəftərin və kitabın üstünə əyilmiş şagird bizdə çalışqan bir uşaq təsiri bağışlayır. Bundan biz razı qaldıq. Uşaq biliklərə yiyələnir. Əslində isə uşaq xəstəliklərə yiyələnir. İnsan əzələlərini itirən kimi xəstəliklərə düçar olur. İnsanı şaqülü vəziyyətdə saxlayan bax bu dayaq hərəkətləri reaksiyasıdır. Məhz bu hərəkətlərdir. Bu isə öz növbəsində bizim əzələləri hərəkətə gətirmək üçün bir mexanizmdir. Yəni, uşağınız nə qədər az hərəkətdə olarsa və ya yetərincə sadə dayaq hərəkətləri etməzsə, o zaman gələcəkdə onurğa sütununun əyilməsi, skalioz olma ehtimalı artır. Buradan belə nəticə çıxır ki, biz heyvanların saxlanmasında, xəstəliklərin sağalmasında, insanların kosmosda və hətta cəza çəkmə yerlərində belə hərəkətlərini təmin edə bilirik. Amma məktəblərdə isə yox. Məktəblərdə fiziki hərəkətlərin müstəqilliyi gözəl sözlərlə deyilir. Lakin dərsin gedişində şagirdlərin sağlamlığını heç olmasa minimal dərəcədə təmin edəcək hər hansı bir fiziki hərəkət nəzərdə tutulmuyor. Nə qədər də çox hərəkət etmək haqqında danışılsa da, bütün bunlar xoş diləklərdən başqa bir şey deyil. Problem ondadır ki, tövsiyələr sadəcə olaraq yerinə yetirilməyib. Əgər biz uşaqların sağlamlıqları haqqında danışırıqsa, gərək bunun üçün şərait də yaradaq. Maraqlıdır ki, 19-cu əsrdə ən güclü təhsil müəssisəsi olan Tsarsko-Selski liseyi yaradılarkən, fiziki hazırlıq, hərəkət aktivliyi mütləq şəkildə onun proqramına daxil edilmişdi. Tsarsko-Selski liseyi deyəndə əvvəlcə onun birinci buraxılışı yada düşür. Hətta ona Puşkin buraxılışı da deyirlər. Bütün liseyi proqramı elə qurulmuşdu ki, gənclər hər tərəfli inkişaf etsinlər. Burada oxuyan şagirdlər təkcə kitab oxumalı deyil, həm də fiziki cəhətdən yaxşı formada olmalı idilər. Müasir dövrdə, yəni son 10 illikdə çox tez-tez bizim məktəblərdə idman dərslərinə nə qədər zaman ayrılacağı daim müzakirə edilir. Bu liseyin dərs cədvəlinə baxsaz görərsiniz ki, hər gün bütün dərslər gimnastika dərsi ilə bitir. Burada hamı üçün qılınc oynatma, rəqs və musiqi dərsləri vacibdir.
Tələbələr xüsusi olaraq at minmə dərsləri keçirdilər. Eləcə də hər gün şagirdlər 3 saat açıq havada gəzməli idilər. Bu qanun heç vaxt pozulmurdu. Yekaterininsk parkı bu məqsədlə onların ixtiyarına verilmişdi. Burada onlar müxtəlif oyunlar oynayır, gəzir və hətta qaçırdılar. Alekseyevsk parkı isə təkcə açıq səma altında keçirilən gimnastika dərsləri üçün deyil, həm də üzgüçülük üçün istifadə olunurdu. Bu isə mütləq tədris olunan dərslər siyasına daxil idi. Tələbələr, şagirdlər piyada gəzintiyə çıxırdılar. Bu, müasir dövrün hərbi toplanışına bənziyirdi. Bəzən müdiriyyət qayıqları icarəyə götürüb səyahətlər təşkil edirdi. Bu isə avar çəkmə dərsi idi. Qışda isə göl donurdu və sürüşmək üçün yaxşı imkan yaranırdı. Liseydə təməli qoyulan fiziki tərbiyəyə olan sevgi onlara bütün həyatları boyu gərəkli olurdu. Məhz hərəki aktivlik ən böyük stimullaşdırıcı təsir kimi insan orqanizminin formalaşmasında və inkişaf etməsində mühüm rol oynayır. Belə bir mühitdə biz daim hərəkətdə olan və normal inkişaf edən uşaqların hərəkət mexanizmini onları bir parta arxasında oturduqda təbii ki, süni sürətdə pozmuş oluruq. Şagirdlərin sağlamlığının qorunması və möhkəmləndirilməsi istiqamətində aparılan işlərin hər tərəfli olmasına baxmayaraq, yenə də hərəkət aktivliyi faktoru birinci yerdə dayanır. Burada uşaqlar idmanla məşğul olurlar. Ancaq dərsə getdikləri üçün hərəkət aktivlikləri yetərincə deyil. Dərs prosesi isə özündə statik bir faktoru, oturaq uşaq faktorunu daşıyır. Yüz illərdən bəri formalaşmış və fiziki hərəkətlərin nəzərdə tutulmadığı bir mühitdə hərəkət fəallığı necə artırmaq olar? 30 il bundan əvvəl doktor Bazarnik tədris prosesində uşaqlarla davranışın yeni metodlarını kəşf etdi və həyata keçirdi. Bu proqram özündə onlarla sadə texnologiyalar və texniki vasitələr cəmləyirdi ki, bu da dərsin uşağın öz yaşına görə keçirilməsinə imkan verir. Gəlin şagirdin dərs prosesi zamanı hərəkət fəallığını artıracaq bu metodlardan yalnız biri ilə tanış olaq. Düz gəzmə və düz oturma insanın bioloji varlıq kimi formalaşmasında əsas amillərdən biridir. Düzgün qamət sağlam insanı müəyyənləşdirməkdə əsas göstəricilərdən biridir. Bədənin şaqülü vəziyyət alması genetik yaddaşın realizə edilməsində mühüm rol oynayır. Elə ki, bədənin dayaq reaksiyası azalır, biz o şaqülülüyü itiririk və oturarkən şaqülülüyü hiss etmirik. Bu, əsasən də uşaq yaşlarında daha təhlükəlidir. Bəs uşağa həmin bədən şaqüllüyünü necə qaytarmalı və bunu necə vərdişə çevirməliyik? Bunun üçün şagirdin oturduğu yerin ergonomikasını dəyişmək lazımdır. Oturaq şagird masasını hündür iş masası ilə əvəz etmək lazımdır. Hündür iş masası insan biogenetik inkişafının fundamental dəyişməsində sağlıqla bağlı problemlərin həllində rol oynaya biləcək kiçik texniki vasitədir. Bizim bu total oturaq həyatımızda hündür iş masası eksotikadır. Ancaq elə 100 il bundan qabaq da hündür iş masası yazan və oxuyan insan üçün vacib atributlardan biri idi. Hündür iş masası arxasında 1. Pyotr, Lomonosov, Pushkin, Dostoyevski, Çernişov, Mendeleyev, Lenin və onların minlərlə həmmüasirləri işləmişdi. Bu metodların əsasında tədris prosesinin şagirdin bədən şaqülüsünün yaşına uyğun şəkildə təşkil edilməsi durur. Tədris prosesində şagirdlərin dinamik vəziyyətlərin dəyişməsi əsas rol oynayır. Dərsin bir hissəsində şagird oturur, o bir yarısında isə hündür iş masası arxasına keçərək ayaq üstündə durur. Uşaqların dərsə marağı çoxalır, onlar daha aktiv olurlar və yaddaşları möhkəmlənir. Bu yolla uşaqların dərsə marağı çoxalır. Şagirdin dərs zamanı hərəkət formalarını dəyişməsi təbii ki, düzgün və lazımlıdır. Biz ilk dəfə sinfə hündür iş masasını qoyanda birincilik üstündə dava düşdü. Uşaqlar dərs başlamazdan yarım saat tez gəlirdilər ki, yerləri tutsunlar. Hündür iş masası onların o qədər xoşuna gəlirdi ki, hətta bütün dərs boyu ayaq üstə qalmağa razılaşırdılar. Bu formalı məktəb mebeli uşaqlara ayaq üstündə dərs oxumalarına imkan verir. Yerlərin dəyişməsi, dinamik hərəkətlər rejimi isə oturaq, yəni statik vəziyyətdən yorulmanın qarşısını almaqda gözəl gigiyenik və profilaktik faktordur. Bu uşaqların düzgün və sağlam böyüməsində əsas rol oynayan ən sadə və ən effektiv bir metoddur.
Kosmonavtların ayaqlarına bağladıqları yüklə çəkisizlikdə şaquli vəziyyətdə qaçış aparatındakı nəticələr onlara uzun müddətli uçuşlar etməyə imkan verdiyi kimi, hündür iş masası və onunla bağlı texniki vasitələr cəmiyyətə, uşaqların müasir dövrdə düzgün inkişafına imkan yaradaraq hipodinamiyadan çıxış yolunu göstərdi. 30 illik təcrübə onu göstərdi ki, hündür iş masasının məktəbdə və evdə istifadəsi uşaqların orqanizminin müqavimətini 2-3 dəfə artırır. Dərsdə hərəkət aktivlik 5-8 dəfə artır. Uşaqlarda müxtəlif aqressiyalar 5-6 dəfə, 2-4 dəfə xəstələnmələr, o cümlədən sümük əzələ, ürək damar, reproduktiv, mədə bağırsaq, psixi əsəb xəstəlikləri azalmışdı. Digər siniflərdə isə dərslər əvvəlki qaydada, part arxasında oturaq vəziyyətdə keçirilirdi. Şagirdlərin 60%-i sanki hipnoz altında idi. Bu isə hündür iş masası arxasında olan uşaqlarda müşahidə olunmur. Belə uşaqları öz hökmün altına ala bilməzsən. Onlarda psixi asıllıq yoxdur. Müasir insanın iş yeri masa və oturacaqdan ibarətdir ki, bu vərdişi də mebel istehsalçıları da təqdir edir. Bəzi vərdişlərdən əl çəkmək elə də asan deyil. Hündür iş masası arxasında işləyən adamlar az da olsalar hələ ki var. Mənə şəxsən ayaq üstə durmaq daha rahatdır. Onda mən özümü daha yığcam, daha azad hiss edirəm. Yəni, istədiyim tərəfə əyilə, dönə bilirəm. Mən gün ərzində 2 dəfə, hər dəfə də 1 saatdan çox ayaq üstündə efirdə olmağıma baxmayaraq yorulmuram. İnsan bədəni elə yaradılıb ki, ayaq üstə durub işləyərkən yorğunluq hiss eləmirsən. Əgər mən həm hərəkət etmək və eyni zamanda işlərimlə, həll yazmaları oxumaq, yazıları redakt etmək və s. məşğul olmalıyamsa, onda bu iş yerimə keçirəm. İşlədiyim zaman mən heç yorulmuram. 1995-ci ildən başlayaraq mən ayaq üstə işləyirəm. Bu mənə nə verir? Birincisi, belə bir qənaətə gəldim ki, durub işləyəndə daha yaxşı fikirləşirsən, yazırsan. Və əlbəttə ki, ayaq üstə işləyərkən mən onurğama ağırlıq vermirəm. Ayaqlarım həmişə tonusda olur. İndi isə uşaqlar haqqında. Bizim yazıq balaca oğlan və qızlarımız bağçadan çıxıb məktəbə gəlirlər. Bağçada oturmaqlarına baxmayaraq orada onlar mütəmadə olaraq oynayır, atılıb düşürlər. Məktəbdə isə o qorxunc 45 dəqiqəni oturmaq məcburiyyətindədirlər. Əlbəttə ki, onlar üçün part arxasında oturmaq çox çətindir. Onlar üçün tamamilə başqa növ fiziki tərbiyə dərsləri lazımdır. Onları ilin əvvəlində dərsə başlayarkən ayaq üstündə dərs keçməyə alışdırmalıdırlar. Bu isə öz növbəsində gələcəkdə skaliozun onurğa əyriliyinin olmaması deməkdir. Məktəb elm gəmisidir, gözəl deyimdir, ancaq reallıqdan çox uzaqdır. Məktəb ən çox hərəkətsizliyin dağıdıcı təsirinin qarşısını ala bilməyən, həyat qabiliyyətini bərpa edən sistemlərin olmadığı kosmik gəmiyə bənziyir. Kosmosda da, yerdə də orqanizmin zəifləməsi prosesi eynidir. Fərq ondadır ki, kosmosda buna günlər, yerdə isə məktəb illəri yetərli olur. Əgər siz sağlam olmaq, ətrafınızdakılara, ailənizə, uşaqlarınıza, özünüzə görə rahat, aktiv yaşamaq istəyirsinizsə, onda hərəkət edin. Unutmayın ki, hərəkət həyatın əsasıdır. Biz çox vaxt uşaqlarımıza sakit ol, qaçma, tullanma, oynama kimi məhdudiyyətlər qoyuruq. Əslində bu hərəkətlər tullanıb düşmə, qaçmaq, oynamaq, qırmaq uşaqların təbii tələbatıdır. Onları buna görə cəzalandırmaq yox, daha da ruhlandırmaq lazımdır. Nə qədər çox hərəkət etsəniz, həyatınız bir o qədər uzun və sağlam olar ki, bunu da mən sizin uşaqlarınıza arzu edirəm. Müasir məktəblərdə təkcə təhsilin kompüterləşdirilməsi, tibbin və qidalanmanın yaxşı olması prioritet olmamalıdır. Tədris zamanı daha çox şagirdin bir canlı fərd kimi qəbul edilməsi və ətraf aləmlə, təbiətlə əlaqəsini gücləndirmək lazımdır. Bizim uşaqların hərəkət fəallığı onların sağlam gələcəklərini təmin edir. Oxşar problemlər bütün cəmiyyət üçün tipikdir. Lakin mövcud vəziyyətlə də barışa bilmərik. Təhsilin keyfiyyətinin yüksəldilməsində təhsil alanların təhsil zamanı sağlamlığının mühafizəsi müstəsna əhəmiyyət kəsb eləyir. Azərbaycan Respublikası Prezidentinin 2013-cü il 24 oktyabr tarixli sərəncamı ilə təsdiq etdiyi Azərbaycan Respublikasında təhsilin inkişafı üzrə dövlət strategiyası bu istiqamətdə də qətiyyətli addımlar atmağa imkan yaratmışdır. Təhsil alanların sağlamlığının qorunması və təlim nailiyyətlərinin yüksəldilməsi sahəsində təhsil texnologiyalarının tətbiqi üzrə işçi qrupunun yaradılması haqqında Azərbaycan Respublikası Təhsil Naziri 11 dekabr 2013-cü ildə 913 nömrəli əmr imzalamışdı. Bu, təhsil alanların sağlamlığının qorunması istiqamətində atılan ilk addımdır. Bəzən deyirlər ki, məktəb həyata atılmaq üçün start meydanıdır. Bu startda oturmayın, durmaq vaxtıdır.